Salam, bugünkü izahımız olacaq. Deməli, qədim Romada Respublikanın sonu və imperiya dövrü. Deməli, Spartak üsyanı gətirildikdən sonra Romada hakimiyyət uğrunda mübarizə gedirdi. Bu mübarizədə senat yəni Pompey ilə Krasdır, bir də Sezardır. Yəni Pompey ilə Kras və Sezar arasında gedirdi mübarizə. Deməli, bu Sezarın konsulluq müddəti bitdikdən sonra Qaliyə canişin təyin olunur, yəni Qaliyə əyalətinə canişin təyin edilmişdi. O Romada hakimiyyətə də keçirmək istəyirdi. Elə buna görə də eradan əvvəl 49-cu ildə bu, yəni Sezarın qoşunları Roma üzərinə hərəkət etdi. Piş atılmışdır ifadəsi dedi. Yəni piş atılmışdır nə mənada dedi bu da? Yəni risk etdi. Ya onu qələbə gözlədi ya da ki biabırçı məğlubiyyət. Yəni risk edib bu addımı atdı və deməli Roma üzərinə hərəkət etdi. Amma Sezar o qədər cəld hərəkət elədi ki, Pompey müdafiəni təşkil edə bilmədi. Və ona görə də Pompeyin ordusu darmadağın edildi. Yəni Sezar qalib gəldi. Bu vətəndaş müharibəsi adlandırır. Yəni vətəndaş müharibəsinin elə birinci vətəndaş müharibəsi budur. Yəni Pompey ilə Sezar arasındakı olan müharibə. Artıq bundan sonra Sezar qalib gəldi. Eradan əvvəl 49-cu ildə artıq metal pullar üzərində onun şəkli həkk olunurdu. Heykəlləri, tanrıların heykəlləri ilə yanaşı qoyulurdu. Yəni dövrün imperatoru kimi. Sonra Eradan əvvəl 44-cü ildə isə ona qarşı sui-qəsd təşkil edildi. Bu sui-qəsd əslində qalsa elə onun keçmiş yaxın dostu Brut başçılıq edirdi. Hətta o deyir ki, yəni xəncər 23 bıçaqla zərbəsi vurulurdu, ona bilirsiniz. Və ona deyir xəncər vurulan zaman bu görür Brutu öz adı, yəni ona vuranların arasında. Hətta Bruta deyir ki, sən dəmi Brut, yəni mənə xəyanət edənlər içərisində sən dəmi Varta? Belə bir ifadə vardı. Sonra deməli Antoni və Oktavian onun varisləri idi. Daha doğrusu Antoni və Oktavian bunlar ikisi birləşirlər, respublikaçılara qarşı mübarizə aparırlar. Bu mübarizə, yəni bunlar imperiyanın tərəfdarıdırlar da. Respublikaçılara qarşı mübarizə aparırlar. Özü Oktavian bunun bacısı oğludur, bacısı Safiyanın oğludur. Elə Oktavianın Yuli Sezar özünə varis təyin etmişdir. Və eradan əvvəl bunlar ikisi respublikaçılara qarşı mübarizə aparırlar, qalib gəlirlər. Amma sonra isə Oktavian Antonini məğlub edir, Kleopatra ilə birlikdə məğlub edir. Və eradan əvvəl 30-cu ildə Misirdə artıq Roman əyalətinə çevrilir. Və bu Oktavian Avqust adını alır, müqəddəs deməkdir. Avqust adını alır və Oktavian Avqustun dövründən artıq Roma İmperiya adlanmağa başlanır. Yəni eradan əvvəl 27-ci ildən artıq Roma İmperiyası yaranır. Sonra Maktrayan dövrü. Hakimiyyətinin yaxın müddəti 98-117-ci ildə, yəni 1-ci əsrin sonu 2-ci əsrin əvvəlləridir. Deməli, Maktrayan dövründə Roma ərazisi daha da genişləndi. Yəni, bunun dövrünü biz geniş fətlərlə yadda saxlayırıq. Deməli, Trayan Qara dənizlə Adriatik dənizi arasındakı torpaqları, sonra Mesopotamiyanı, sonra kiçik əsrdə Kilikiyanı, Ərəbistan yarımadasında elə bir çox əraziləri işğal edir. Və Parfiyədə yürüş edir. Və hətta onun paytaxtı Ktesifonda tutur. Lakin işğal olunmuş ərazilərdə üsyan olur deyə ona görə də bu geri qayıtmaq məcburiyyətində qalır və beləliklə Trayan deməli Parfiyanın fəthini başa çatdıra bilmir. Mark Trayan Parfiyanı fəth edə bilmir. Sonra qulların vəziyyətindən danışar. Yəni quldarlıq təsərrüfatının tənəzzülündən danışar. Deməli Romada su dəyirmanlarından, çox gavahınlı kötanlardan, sonra yeni biçin alətlərindən artıq ixtira olunmuşdu. Amma qullar bu əmək alətlərini belə deyək də dağıdırdılar, sındırırdılar. Yəni onlara maraqlı deyildi ki, qullar çox burada çox məhsul əldə etsin ya az məhsul əldə etsin. Çünki o bir qarın yeməyi işləyirdi. Yəni bu nə qədər də çox məhsul əldə etsə qullar, yəni ona bir qarın qula bir qarın yeməyi verəcək. Ona görə də yəni bu yeni texnikanı işlətməkdən, necə deyim, onu yaxşı işlətməkdən maraqlı deyildi. Və bu halların qarşısını almaq üçün, yəni bu ləngimənin qarşısını almaq üçün qulun əməyinə marağı olsun deyə sahibkarlar, quldarlar torpaqları kiçik sahələrə bölür, verir bu şeylərə, qullara. Qullara verir, bir də kolonlara verir, kəndlərə verir. Eyni zamanda qullara müəyyən güzəşt edir. İndi orada yoxdur, yəqin ki, onun sinifdə var. Məsələn, qullara ailə qurmağa da icazə verirlər. Onlara daxma tikməyə icazə verir. Ona görə o qullar adlanır daxmalı qullar. Bir dəfə kolonlar kəndlidir, borcu düşmüş kəndlərdir, yəni o qul deyil. İndi testlərdə sizin qarşınızda çıxa bilər. Daxmalı qulundan kolonunu fərqləndirmək. Baxın. Daxmalı qul, ağzınızda qul deyirsiniz. Yəni, bu adama nə qədər güzəşt edilsə də, bu adam sonuçta quldur.
Yəni buna daxma tikməyə icazə verib, icazə verilibdir. Kiçik torpaq sahəsində verilibdir. Sonra ailə qurmağa icazə verilib. Amma kimdir bu? Quldur. Amma kolon isə kəndidir. Yəni siz Venn diaqramında götürən zaman, yəni bunu nəzərdə tutur ki, biri quldur, biri kəndidir. Venn diaqramı müqayisə. Hə, hər ikisinin sahibkardan, quldardan asılılığı vardır. Amma baxır necə? Baxır, hansı halda? Yəni testlərdə bunu nəzərə alın. Bu belə. Sonra Roma bir də qulların öldürülməsinin qadağan etmişdi. Baxdım yazılıb orada dəstikdə. Qadağan edilmişdi 2-ci əsrdə. Amma onu konkret elə Adrian qadağan edibdi. Adrian da hakimiyyətli 117-138 2-ci əsr edib. Yəni Adrian qulların öldürülməsini qadağan etmişdi. Sonra Roma imperiyasının dağılmasından, parçalanmasından daha doğrusu danışım. 330-cu ildə paytaxt köçürülüb Bizansiya. Biraz bu haqqda geniş məlumat verim. Dəstikdə çox qısa verdim. Deməli deyir ki, Konstantin o zaman Roma şəhərini sevmirdi. Ona görə də yəni paytaxtı köçürüb 330-cu ildə Bizansiya. Yəni Bizansada və indiki daha doğrusu sonrakı Bizans ərazisinə. Və o zaman da o şəhəri öz adına uyğun adlandırır. Konstantinopol. Pol polis şəhərdir belə. Yəni oxumuşuq. Konstantinopol. Yəni Konstantin şəhəri belə. Ona görə də o şəhər adlanır Konstantinopol. Yəni Konstantin adından Konstantinopol adlanır. Və deməli 330-cu ildə köçürüldü, yəni Romadan Konstantinopola. Sonra 395-ci ildə Feodosi, bu da adı yoxdur. Ümumiyyətlə dediyim bir çox şeylə kitabda, dəstikdə yoxdur. Feodosi öz oğlanları arasında Roma imperiyasının ərazisini bölüşdürür. Burada parçalanır, yaranır Qərbi Roma, bir də Şərqi Roma. 395-dən 476-ya Qərbi Romadır. 395-dən 1453-ə qədər Şərqi Roma. Yəni Bizans imperiyası da Bizantidir. Bax bu Şərqi Romaya da daxil edib Balkan yarımadasında Misirdir. Romanın elə Asiyadakı torpaqları Şərqi Romaya daxildir. Sonra bura Romaya olan yürüşlərdən danışaq, elə Qərbi Romaya daha doğrusu olan yürüşlərdən danışaq. Deməli 5-ci əsrin əvvəllərində Qərbi Roma imperiyasında German tayfaları olan Qotlar, bir də Vandallar hücum etdilər. Vandallar da Qotlar da German tayfası. Bunlar hücum etdilər. Və 5-ci əsrin ortalarında isə bura Hunlar yürüş etdilər. Hətta deyir, Hunlar Roma qapılarına çatanda Roma papası bir qrup adamla bir yerdə gedir onu qarşılayır, deyir ki, səni salamlayıram Allahın bəlası. Sonra da bildirir ki, yəni xahiş edir ki, nə istəyirsə bütün şərtlərini qəbul edirəm, amma tək şəhərə daxil olma. Attila da Attilaydı o zaman da birisi. Attila da onun şərtlərini qəbul edir və Romaya da daha doğrusu Attila yəni razılaşır da, yəni Romaya daxil olmur. Sonra Vandallar yürüş edirlər. Vandallar daha doğrusu Visir Avropa ölkələrini tutaraq oradan da Afrikaya köçmüşlər. Vandal deyəndə ümumiyyətlə mənim ağlıma birinci vəhşi sözü gəlir. Niyə vəhşi deyirəm? Bunlar mədəniyyət abidəsində adlılar. İndi müasir dövrdə deyirik ki, məsələn biz erməni vandalizmi deyirik. Niyə ermənilər də mədəniyyət abidəsində adlılar ona görə? Yəni mədəniyyət abidəsində adlananlar Vandal adlanır. Deməli Romanın da Afrikada şəhərlərinə bunlar özlərinə Vandal krallığı yaratmışdılar, hansı ki Afrikada olan ərazisində. Sonra isə buradan da Vandallar Afrikadan İtaliyaya keçib Roma şəhərinə dağıtmışlar. Orada kitabxanaları, evləri, mədəniyyət abidələri hər şeylə yandırıblar, məhv etmişlər. Yenə deyirəm, bugünkü vəhşilik eləyənə Vandal sözü deyirlər. Sonra 476-cı ildə German tayfaları. Yenə dəstikdə vermir, German tayfa başçısı o dağıtdı. O dağıtdı Qərbi Roma imperiyasını, daha doğrusu Qərbi Roma imperatorunu taxtdan salır və 476-cı ildə Qərbi Roma imperiyası süqut etdi. Qərbi Roma imperiyasının süqut etdiyi ildə həm də qədim dünya tarixinin sonu hesab olunur. Elə quldarlıq quruluşunda sonu hesab olunur. Bu qədər, sağ olun.